Qadın basketbolçulardan ibarət neftçi komandası dünya qadın seriyasının final mərhələsində mübarizə aparacaq. Sentyabrın 16-sı və 17-sində Monqolistanın paytaxtı Ulanbatorda təşkil olunacaq final mərhələsində 8 komanda iştirak edəcək. Turnirdəki təmsilçimiz neftçi B qrupunda yarışacaq. Basketbolçularımız Çin və Amerika Birləşmiş Ştatları millilləri, eləcə də Çinin Yuanda klubu ilə üz-üzə gələcək. Neftçi ilk qrup oyununu sentyabrın 16-sı Bakı vaxtı ilə saat 12:15-də Amerika yığmasına qarşı keçirəcək. Komandamız həmin gün saat 14:15-də Çin millisi, bu maçdan bir saat sonra isə Yuanda klubu ilə qarşılaşacaq. Qeyd edək ki, qruplarda ilk pilləni tutan komandalar yarım finala, mübarizəni ikinci və üçüncü sırada tamamlayan kollektivlər isə play-in mərhələsinə vəsiqə qazanacaqlar.